Hörmətli kanal izləyiciləri, bugünlərim Qış Parkın yanında 4 otaqlı mənzillə sizi tanış etmək istəyirəm. Mənzil çox gözəl təmir olunub, gördüyünüz kimi. Bu yataqların da pəncərəsi Qış Parkındadır. Bu üçüncü yatak otağı. Thank you.
stüdyo bile değil. Buranın penceresi heyete bakır. Deməli, hesabladığıma görə həyət tərəfdən ta şəhərə tərəf addımla hesablayanda artısa 22 metrə uzunluğu var. Mənzilin reyni artısı 78 metrə. Mənzilin ilkin qiyməti 220 manatdır.